Bakı Şahmat Olimpiyadasına hazırlık devam edir. Olimpiyadanın əməliyyat komitəsi hazırlıqlarla yanaşı şahmatın təbliği istiqamətində də mühüm tədbirlər həyata keçirir. Belə addımlardan biri də paytaxt küçələrində şahmat avtobuslarının fəaliyyətə başlamasıdır. Bakı Şahmat Olimpiyadası əməliyyat komitəsi Mədəniyyət və Turizm Nazirliyinin balansında olan turistik avtobuslardan ikisini brendləşdirərək şahmat avtobusu kimi şəhər sakinlərinin və qonaqların istifadəsinə verib. Bu avtobuslar pulsuz fəaliyyət göstərəcək və şahmatın təbliğini həyata keçirəcək. Turda iştirak edənlərin avtobusda şahmat oynaması və Bakı Şahmat Olimpiyadası haqqında məlumatlar əldə etməsi üçün bütün şərait yaradılıb. Şahmat avtobusunun təqdimat mərasimində Bakı Şahmat Olimpiyadası Əməliyyat Komitəsinin direktoru Mahir Məmmədov, yığma komandanın aparıcı üzvləri, jurnalistlər və könüllülər iştirak ediblər. Avtobusa baxış keçirilib və millimizin üzvləri burada quraşdırılmış lövhələrdə şahmat oynayıblar. Daha sonra şahmat avtobusu ilk turuna başlayıb. Komandalar ayın 25-dən başlayır gəlməyə və biz 25 avqustdan sentyabr ayının 1-nə qədər bütün komandaların gəlişini gözləyirik. Qeydiyyatdan 3100-dən artıq idmançı, hakim, jurnalist, qonaqlar, kongres iştirakçıları artıq keçib. Şahmat Olimpiyadası 180-dən çox ölkənin birdən-birə Azərbaycana gəlməsi bu ümumilikdə çox az ölkəyə nəsib olan bir şeydir. Ona görə bu turnir çox ağır olacaq, çox çətin olacaq və bütün hər bir şeydən istifadə etmək lazımdır ki, bu daha da populyarlaşsın şahmat. Qeyd edək ki, şahmat avtobusları sentyabr ayının 14-ünə qədər fəaliyyət göstərəcək. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.